Xaqarstağ Ağdaş Ağayev və Medero xospitalının mühafizətçisi Nürəddin Cərilovun insidenti ilə bağlı cinayət işinin ilk məhkəmə hazırlıq iclası keçirilib. Binəqədi rayon məhkəməsinin hakimi Vüsal Tağıyevsədirlə keçirilən iclasda tərəflərdən biri Nürəddin Cərilov iştirak etsə də, qarşı tərəf təqsirləndirilən Ağdaş Ağayev prosesə gəlməyib. Onun üzürlü səbəbdən prosesdə iştirak etməməsi ilə bağlı məhkəmənin elektron sisteminə telegram daxil olub. Buna görə də Ağdaş Ağayevin vəkili prosesin təxirə salınması ilə bağlı vəsait təqdim edib. Cinayət işi üzrə nəzarətçi qismində iştirak edən hospitalın əməkdaşı Nəzakət Paşa Əvanın vəkili Gülşən Salmanova isə xalq artısının prosesdə iştirak etməməsinə görə onun barəsində seçilən qəti imkan tədbirinin həbslə əvəz edilməsi ilə bağlı vəsaitat təqdim edib. Məhkəmə qısa məruzətdən sonra vəsaitatı əsas sayaraq onun barəsində seçilən polisin nəzarəti altında qəti imkan tədbirinin qüvvədə saxlanılması haqqında qərarı açıqlayıb. Növbəti proses Noyabrın 14-nə təyin olunub. Qeyd edək ki, hadisə 2024-cü ilin iyul ayında baş verib. Ağadəş Ağayev mübahisə etdiyi Nürəddin Cəlilova balta atıb. Mühafizəsi Nürəddin Cəlilov isə xalq artistini döyüb. Balta isə klinikada çalışan qadın Nəzakət Paşayevaya dəyib və o xəsarət alıb. Təqsirləndirilən şəxsə cinayət məcəlləsinin müvafiq maddəsi ilə ittiham verilib. Bu maddənin sanksiyasında 2 ildən 5 ilə qədər həbs cəzası nəzərdə tutulur.